vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunu göstərməyi unutmayın. Hələlik isə əməkdaşlarımızın hazırladığı reportajların qısa anonslarına nəzər salaq. Xaçmazın 9 kəndinin yol problemi. Son günlər müşahidə olunan tıxacların səbəbi nədir? Evi sökülən Maşdağa sakininin problemini işıqlandırmışıq. Tıxacılar böyük şəhərlərin əsas və çözülməz bəlalarından biri hesab olunur. Amerika alimlərinin hesablamalarına görə müasir insan hər il təxminən 38 saat tıxacda qalmalı olur. Düzdür, Bakı sakinləri ilə bağlı bu statistik rəqəmləri sizə təqdim etməkdə çətinlik çəksək də, əməkdaşımız xüsusilə son günlərdə müşahidə olunan tıxacların səbəbini araşdırmağa çalışıb. Paytaxtın ayrılmaz problemlərindən olan tıxaclar son günlərdə sakinlər üçün əsil dərdə çevrilib. İşə gecikmək, dəqiqələrlə, hətta saatlarla yollarda qalmaq, əsəb, gərginlik. Vətəndaşların narahatlığını nəzərə alıb, bu problemin səbəbini və ondan qurtulmaq yollarını araşdırmaq qərarına gəldik. Həm söhbətimiz olan yol hərəkəti qaydaları üzrə ekspert hüquqşünas Ərşad Hüseynov tıxacların artımını karantin qaydalarının yumşalması ilə əlaqələndirir. Belə ki, iş yerlərinin fəaliyyətinin bərpası yollarda sıxlığa səbəb olub. Əhalinin sosial fəallığı, mobilliyi artır. Mobilliyi artırsa, deməli, bu ehtiyacı ödəyən ictimai nəqliyyat lazımdır, ümumiyyətlə nəqliyyat lazımdır. Bax, burada bir problem də var ki, hal-hazırdan Bakı metropoliteni işləmir. Üstəgəl avtobuslarda da kifayət qədər ciddi sıxlıq var. Bu, koronavirusun da yayılmasının ən riskli məkanlarından biri ictimai nəqliyyatdır, çünki orada çoxlu sayda insanlar olur. Son günlər avtobuslar üçün yeni zolaqların çəkilməsi, tıxacların qarşısının alınması məqsədi ilə icra olunsa da, bunun əksini düşünənlər də az deyil. Bu fikrin nə qədər həqiqətə uyğun olub-olmadığını ekspertdən öyrəndik. Siz diqqət yetirsəniz, məsələn, bax, Mətbuat prospektində sıxlıq var, amma Mətbuat prospektində avtobus zolağı yoxdur. Və əslində avtobus zolaqları onların çəkildiyi müəyyən nöqtələrdə gərginliyi artırıbdır biraz, bəli. Ümumiyyətlə, bu avtobus zolaqları özü ayrıca bir araşdırma mövzusudur. Onun ayrıca bir fəlsəfəsi var. Avtobus zolaqları əslində avtobusları tıxaca düşürməmək üçündür. Və mahiyyəti də ondan ibarətdir ki, başqa nəqliyyat vasitələri, fərdi nəqliyyat vasitələri tıxaca düşlərlə də belə avtobuslar düşməsin. Və gələcəkdə fərdi nəqliyyat vasitələrinin sürücüləri, sərnişinləri görəndə ki, avtobus sərbəst hərəkət edir, bunlar tıxacı qalıblar, bunlar da avtobusa minsinlər. Ekspert hesab edir ki, əhali arasında ictimai nəqliyyata etibarı bərpa etmək mütləqdir. O zaman tıxaclar indiki səviyyədə olmaz. Bu dəqiqə ictimai nəqliyyata etimad çox aşağı səviyyədədir. Bəlkə də son 10 ildə ən aşağı səviyyədədir. Və ümumiyyətlə, Azərbaycanda, Bakıda ictimai nəqliyyata etimad heç vaxt yüksək olmayıb. Ona görə də o avtobus zolaqları, bəli, perspektiv üçün yaxşıdır, lazımlıdır, amma bax, bu məqamda müəyyən nöqtələrdə, xüsusən də pik saatlarında problem yaradır. Bəli. Çünki insanlar kütləvi olaraq fərdi nəqliyyat vasitələrindən istifadə edirlər və taksilərdən istifadə edirlər. Səbəb də odur ki, avtobuslarda virustan da çəkinənlər var, üstəgəl də hələlik o, deyək ki, avtobusların deyək ki, o, sürücülərin mədəniyyəti, təhlükəsizlik məsələsi, konfort məsələsi də arzulanan səviyyədə deyil. Üstəgəl də marşrutların hərəkət qrafiki, dəqiqliyi, bunlar da qaydasında deyil. Bakı metropoliteninin işinin bərpası isə tıxaclardan əsil qurtuluş olacaq. İctimai nəqliyyat sərnişin axınını heç olmasa bu pandemiyadan əvvəlki vəziyyətdə götürə biləcək. Avtobuslarda sıxlıq biraz azalacaq. Avtobusların yükünün bir hissəsi metroya keçdiyinə görə metroda da o müəyyən sanitariya gigiyen qaydalarını riayət eləmək, hərəkət eləmək olacaq. Ona görə də məsələn taksilərdən istifadə biraz azalacaq. İmkan daxilində fərdi nəqliyyatdan istifadə azalacaq. Ümid edək ki, çox tezliklə həm metropoliten işini bərpa edəcək, həm də xüsusi zolaqla hərəkət edən avtobuslara etibar artacaq. Xaçmaz rayonunun 9 kəndinin sakinləri istifadə etdikləri əsas yolun təmirsiz olduğundan şikayət edirlər. Bir əsrlik tarixə malik bu yolun gələcək aqibəti ilə bölgə müxbirimiz maraqlanıb.
Xaçmaz rayonunun Ağyazıbuduq və daha 8 kəndinin sakinləri yol problemindən əziyyət çəkirlər. Şikayətçi sakinlərin sözlərinə görə bir əsrdən artıqdır istifadədə olan yol heç vaxt əsaslı təmir edilməyib. Yayda toz, qışda isə palçıq səbəbindən yolda hərəkət etmək mümkün olmur. Bir neçə dəfə sakinlər öz vəsaitləri hesabına cari təmir işləri aparsa da, bir müddət sonra yenidən eyni vəziyyətlə üzləşirlər. Yolumuz pis vəziyyətdədir, bərbad vəziyyətdədir. 1900-cü ildə binası qoyulmuş bir təməli qoyulmuş bir yoldur. Bu yol baxımsız vəziyyətdədir və bu yollarda 9 kənd birləşir. Ona görə də bu yol baxımsız bir vəziyyətdə qaldığı üçün biz tələb edirik, xahiş edirik aidiyyəti orqanlardan ki, bu yolu asfaltlasınlar, normal qaydaya salxınlar. Tələbimiz budur, başqa bir istəyimiz yoxdur. Uşaqlar bizə dərsə girmək üçün birazdan bu yağıntılar çox oldu. Uşaqlar buradan keçə bilmirlər. Yəni dərsə girmək problem yaranır. Yolun qırağına can doludur su. Ondan sonra bir qəbristanlığa gedirdik. Yerdəki qəbristanlığa gedən də yoldur. Vəziyyət çox çətin olur. Məhvər aparanda çox çətin olur. Keçmək olmur. Yerdəki burada Alıcı kəntinə gedir. Alıcı qışlaq kəntinə, Qaracıq Zeyid kəntinə, Cəgili kəntinə, Aşağı Zeyid kəntinə və birbaşa obursu Bakı yoluna çıxan yoldur bu. Mərkəzi yoldur yaxud da. Bu yol barəsində heç bir tədbir görmürlər. Vəziyyət çətin gördüyünüz kimi. Dəfələrlə bir iki dəfə pul yığıb öz büdcəmizdən remont eləmişik. O da ki batır gedir. Mənim evim yolun qırağındadır. Yay günü olanda bu yolun tozun torpağın evdə evi silirlər. Pəncərəni bir 10 dəqiqə açıb istəyən ki havasını dəyişirsən, toz evin içində olur. Yəni bu yayda tozu torpağı, qışda da palçığı. Dəri çuxuru dedi. Belə kimdir? Yolumuzun vəziyyəti bu vəziyyətdədir. Sakinlər bildirir ki, yolun təmiri ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət ediblər. Bununla belə müsbət nəticə əldə edə bilməyiblər. Onlar bildirirlər ki, aidiyyatı qurumlar ki, bizim müxtəlif bahanələr gətirir, bizim balansımızda deyil. Bəzisi deyir ki, bizim gücümüz çatmır. İcran hakimiyyəti də deyir ki, bu bizim balansımızda deyil. Belə bir misal deyim var, deyir ki, şap deyil, şubdadır, şub deyil, şapdadır. Nə şapdadır, nə şubda. Yol qalıb bərbad vəziyyətdə. Deməli, dəfələrim biz müraciət eləmişik, bahan yoxdur. Hərəsi bir bahanə, qardaş da bir ya dediyi kimi, hərəsi bir bahanə gətirir. Biri deyir, balansımız yoxdur, biri deyir ki, nə bilim, balansda deyil. Məsələ ilə bağlı Xaçmaz rayon icra hakimiyyətindən bildirildi ki, sözü gedən yol avtomobil yolları dövlət agentliyinin balansında olduğu üçün təmir işlərini də bu qurum görməlidir. Yolun nə zaman təmir ediləcəyi ilə bağlı avtomobil yolları dövlət agentliyinə müraciət etdi. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəzəfli kənd sakinlərinin yol problemindən xəbərdar olduqlarını söylədi. Qeyd edilən yol təmirləri ehtiyacı olan yolların siyahısına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir bərpa işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. Lakin Anar Nəzəfli yolda təmir işlərinin nə zaman başlanacağını açıqlamadı. Hər halda əsas odur, yolun təmiri nəzərdə tutulub. Minə dözən, minbirə də dözər deyib atalar. Odur ki, sakinlərə bir qədər də səbr etmək düşür. Verilişimizi edilən müraciətlərin böyük bir qismi əkin sahələri üçün nəzərdə tutulan ərazilərdə tikilən evlərin sökülməsi ilə bağlıdır. Elə Sabunçu rayonu Maşdağa subtropik safxozu ərazisində torpağı olan Mənsi Feruz da bu problemlə üzləşənlər sırasındadır. Verilişimizə müraciət edən Mənsi Feruz Bəşiroğlu ona məxsus ərazidə tikdiyi evin söküldüyünü deyir. Şikayətçinin sözlərinə görə bir ildiki etibarnamə əsasında Sabunçu rayonu Maşdağa subtropik safxozu ərazisində aldığı bu torpaq sayəsində tikinti işləri aparmaq istəyir, amma hər dəfə Sabunçu rayon icra hakimiyyəti Maşdağa qəsəbə nümayəndəliyi tərəfindən tikmək istədiyi ev sökülür. Firuz Mənsiyev iddia edir ki, evini söktürən şəxslər gah tikinti işlərinin aparılmasına icazə verir, gah da tikintinin qanunsuz aparılması səbəbilə onu sökürlər. Evi tikib qutardı, qırışa vəziyyətinə gətirəndən sonra özüm burada olmamışam. Səhər tezdəndən ayın 10-u. Gəliblər polis əməkdaşları ilə 11 polis olub, bir neçə dənə polis zabiti tərəfindən və traktoru salıb dörd bir tərəfdən söküb betona kimi yerə gətirmişlər. Sabunçu rayonu icra hakimiyyəti, həmçinin icra hakimiyyətinin Maşdağa qəsəbə nümayəndəliyi ilə əlaqə saxlasaq da, hər iki qurumun əməkdaşları sözü gedən məsələyə aydınlıq gətirməkdən boyun qaçırdılar. Biz isə sualımızı Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinə ünvanladıq. Məlum oldu ki, Mənsi Firuzun Maşdağa subtropik safxozu ərazisində etibarnamə əsasında aldığı torpaq sahəsi əkin işləri üçün nəzərdə tutulub və bu torpaqda yaşayış
üçün tikinti işləri aparmaq qanuna ziddir. Həmçinin onu da bildirdilər ki, Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 244-cü maddəsinin 2-ci bəndinə əsasən, yəni kənd təsərrüfatlı təyinatı olan torpağın mümbit sahəsini körladığına görə Mənsi Firuz Bəşiroğluna protokolda tərtib edilib. Azərbaycanda fərdi yaşayış evi tikmək üçün vətəndaşlar hansı torpaq sahələrinə almalıdırlar ki, həmin torpaqlarda onlara qanuni şəkildə ev tikmək qismət olsun? Daşınmaz əmlak üzrə ekspert Ramil Osmanlı ilə məhz bu haqda danışacağıq. Xoş gördük Ramil bəy. Çox sağ olun, təşəkkür edirəm. Ramil bəy, ümumiyyətlə bizə daxil olan şikayətlərin çoxu, qeyd etdiyim kimi, aldıqları torpaqlarda vətəndaşların ev tikə bilməmələridir. Yəni evi tikirlər, tikməkləri ilə də sökülməyi evin bir olur. Evet. Ümumiyyətlə, vətəndaşlar nəyə diqqət yetirməlidirlər ki, onlar belə bir problemlə üzləşməsinlər? Torpaq alanda və ümumiyyətlə, sənədləşdirmədə. Deməli, hal-hazırda fərdi yaşayış evinin tikintisi Azərbaycan Respublikası Şəhər Salma və Tikinti Məcəlləsi ilə tənzimlənir və bu tikintisinə icazə tələb olunmayan tikililər kateqoriyasına aiddir. Məlumatlandırma icraatı qaydasında. Yəni, əvvəllər deyək ki, 5-10 il əvvəl rayon icra hakimiyyətləri razılıq verməliydilərsə, sərəncam verməliydilərsə, bu gün artıq hər hansı razılıq və yaxud sərəncama ehtiyacı qalmır. Bu məlumatlandırma icraatı qaydasında tikintisinə icazə tələb olunmayan tikililər kateqoriyasına aiddir və məcəllənin 80-ci maddəsi ilə təsbit olunur. Deməli, ilk növbədə düzdür, maddədə göstərilir vətəndaşın mülkiyyətində, daimi istifadəsində və yaxud icarəsində olan. Amma indi qanunvericilikdə müəyyən dəyişikliklər olubdur. Əslində, bu birbaşa mülkiyyətində olan torpaq sahəsinə aiddir. Vətəndaş mülkiyyətində olan torpaq sahəsinin, amma bir şərtlə ki, həmin torpaq sahəsinin təyinatı bilavasitə yaşayış məntəqəsi təyinatlı olsun. Yəni, orada tikinti aparmaq. Bəli, fərdi yaşayış üçün bəli, məsələn, kənd təsərrüfat təyinatlı, digər təyinatlı, sənaye təyinatlı, qeyri-yaşayış təyinatlı bu cür hətta çıxarışlar varsa belə, həmin çıxarış torpaq sahəsində fərdi yaşayış evi tikilməsinə icazə verilmir. Bilavasitə təyinatı fərdi yaşayış evinin tikintisi üçün nəzərdə tutulmuş yaşayış məntəqəsi torpağı ilə bağlı vətəndaşın əlində çıxarışı mövcuddursa, çıxarışla yanaşı, xüsusi lisenziyası olan və bu sahə üzrə bilikləri olan memar tərəfindən tikiləcək, inşa olunacaq evin memarlıq planlaşma, eskiz layihəsi çəkilir və həmin sənədlər rəsmi qaydada yerli, yəni rayon icra hakimiyyətinə göndərilir. Rayon icra hakimiyyəti 10 gün müddətinə vətəndaşa cavab verməlidir bununla bağlı rəsmi qaydada. Yəni, ola bilsin ki, hər hansı normativlərin pozulması halları olsun, icra hakimiyyəti həmin normativ pozuntularının aradan qaldırılması ilə bağlı vətəndaşa cavab versin və yaxud yaşayış evinin eskizi çəkilərkən Şəhər Salma Məcəlləsinin müvafiq müddəa və tələbləri pozulmuş olsun və s. Buna görə 10 gün müddət verilir. Rayon icra hakimiyyəti 10 gün müddətə vətəndaşa cavab verməlidir. Əgər 10 gün müddət, 10 gün iş günündən gedir söhbət, 10 gün müddətinə rayon icra hakimiyyəti vətəndaşa cavab vermirsə, layihə razılaşdırılmış hesab olunur və vətəndaş artıq tikintiyə başlaya bilər. Yəni, proses bu qədər sadədir. Əslində, bağlanan müqavilədə mütləq şəkildə göstərilir həmin torpaq nə üçün nəzərdə tutulur. Bəs o əkin sahəsi üçün nəzərdə tutulan torpaqlar, nədən insanlar orada yaşayış üçün evlər tikirlər və sonradan problemlə üzləşirlər? Hər halda buna müvafiq qurumlar tərəfindən öncədən icazə verilir və sonra... Bəli, haqlı olaraq qeyd edirsiniz və bugün mən deyərdim ki, Azərbaycanın, Respublikanın mülkiyyət münasibətlərində ən ciddi problemlərindən biri bilavasitə paytaxt Bakı və Respublikanın digər regionlarında olan 10 minlərlə sənədsiz, qanunsuz fərdi yaşayış evlərinin mövcudluğudur ki, bugün onların sənədləşdirilməsi qeydiyyatı problemə çevrilibdir. Və hökumət illərdir bu məsələ ətrafında müzakirə aparır, həmin evlərin hansı formada sənədləşdirilməsi məsələsini həll etməyə çalışır, konsepsiya hazırlanır, işlər görülür, amma hələ ki öz həllini tam
tam şəkildə tapa bilmir. Bunun müxtəlif səbəbləri var. Təbii ki, əsas səbəblərindən birini siz dediniz, qeyd etdiniz. Müvafiq yerli icra hakimiyyəti orqanlarının öz başınalığı və daha çox vəzifə səlahiyyətlərindən öz subyektiv məqsədləri üçün istifadəsi, deyərdim. Səbəblərdən biri budur. İkinci vacib səbəblərdən biri, təbii ki, vətəndaşların qanunvericiliyin tələblərini bilməmələri və bayaq qeyd etdiyimiz məmur məsələsi ilə bu paraleldən istifadə edərək daha asan yolla mənzil sahibi olmaq istəkləri. Vətəndaş düşünür ki, məsələn, deyək ki, Xırdalan ərazisində 500 kvadrat metr torpaq sahəsini, çıxarışı olan torpaq sahəsini o ən yaxşı halda 75 min manata əldə edə bilər. Yəni Xırdalan qəsəbəsi ərazisində, şəhər ərazisində, hətta kənarlarında 75 min manata əldə edə bilər və o düşünür ki, 75 min manata əslində o özünə fərdi yaşayış evi tikib rahat şəkildə onun içinə girə biləcək. Bunu necə edəcək? Deyək ki, 15-20 min verəcək, 1 sot, 2 sot sənədi olmayan torpağı alacaq və yerli icra hakimiyyəti orqanları ilə müxtəlif formada qeyri-rəsmi sövdələşmə yolu ilə dil tapıb orada ev tikəcək, təmir etdirəcək və artıq yaşayış üçün ona zəruri olan, vacib olan yeri təmin etmiş olur. Amma düşünmür ki, gələcəkdə onu nə gözləyir? Etibarnamə ilə satılan torpaqlar və yaxud evlər, yəni etibarnamə ilə əslində böyük bir riskdir. Etibarnamə alqı-satqı sənədi deyil. Bu alqı-satqı deyil. Yəni, vətəndaşlar bilməli, etibarnamə adından da göründüyü kimi bir şəxsin, bir fərdin mülkiyyətində olan hər hansı bir əmlakı, əmlakdan istifadəni digər bir fərdə etibar etməsidir. Adından da göründüyü kimi çox açıq şəkildə, anlaşılan şəkildə qeyd olunur. Etibarnamə, mən öz əmlakımı kiməsə sizə etibar edirəm. Etibarnamə qısa müddətli və yaxud uzun müddətli ola bilər. Amma tutaq ki, mən sizə etibar etdiyim əmlakdan istifadəni bir saat sonra, iki saat sonra, bir gün sonra və yaxud bir həftə sonra fikrimi dəyişib etibarnaməni ləğv elətdirə bilərəm. Yəni, bu deməkdir ki, etibarnamə ilə alqı-satqı olmur. Vətəndaşlar bir qayda olaraq etibarnamə ilə alqı-satqıya getməkdən çəkinsinlər. Burada heç bir alqı-satqı əməliyyatına söhbət gedə bilməz. Üstəgəl, etibarnamə ilə satılan, yəni satıldığı iddia olunan, başqasına ötürülən qeyri-qanuni yolla, başqasına ötürən torpaqların əksəriyyətinin faktiki olaraq çıxarışları mövcud deyil. Yəni, o alqı-satqı predmeti ola bilmədiyinə görə qanunvericiliklə vətəndaş məcbur olur müxtəlif formada etibarnamə yolu ilə ona aid olan hər hansı bir hüququ qarşı tərəfə ötürür. Yəni, bu söhbət... Ramil müəllim, bələdiyyələrin zamanında satdığı torpaqlar, yəni onunla da bağlı bir çox vətəndaşlar problemlə üzləşirlər. Bu halda kimə müraciət etməlidirlər, yoxsa artıq... Ümumiyyətlə, bələdiyyələrin 2007-ci ildən bu yana bələdiyyələrin birbaşa torpaq satmaq səlahiyyətləri, torpaq ayırma səlahiyyətləri məhdudlaşdırılıbdır. Müvafiq icra hakimiyyəti orqanı, yəni əmlak məsələləri dövlət xidməti tərəfindən təşkil olunmuş və yaxud yerlərdə rayon icra hakimiyyətləri tərəfindən təşkil olunmuş hərraclar vasitəsilə, hərrac yolu ilə bələdiyyələr öz mülkiyyətində olan öz mülkiyyətində olan torpaq sahəsini digər şəxsə sata bilər. Bununla bağlı bələdiyyə əraz barədə əvvəlcədən məlumat verməli, bu kütlə informasiya vasitələrində dərc olunmalı və vətəndaşlar bu ərazda iştirak etməlidir. O ki, qaldı, əvvəlki dövrlərdə alqı-satqı predmeti olan satılmış torpaq bələdiyyələr tərəfindən var belə hallar. Və çox təəssüflər olsun ki, bunların əksəriyyətində bələdiyyələr faktiki olaraq vətəndaşlara torpaq alqı-satqısına dair rəsmi olmayan, mənbəyi olmayan, heç bir faktiki olaraq hüquqi əsası olmayan, sadəcə 2-3 səhifədən ibarət alqı-satqı aktı təqdim ediblər ki, həmin akt faktiki olaraq dövlət reyestrində tanınmır, qeydə alınmayıbdır. Amma belə hallar da mövcuddur ki, bəzi hallarda
bələdiyyələr deyək ki 2005-ci ildə, 2003-cü ildə və yaxud o həmin tarixlərdə vətəndaşa torpaq satıbdır, həmin torpaq sahəsinin alqı satqısı ilə bağlı bütün sənədlər öz qaydasındadır. Hətta torpaq ayırmaya, onun katastrına dair müvafiq baza məlumatları mövcuddur. Həmən dövrə torpaq komitəsinin, rayon icra hakimiyyətinin rəy və qərarları mövcuddur. Ona baxmayaraq, bəzi hallarda da təəssüflər olsun ki, həmin sənəd müvafiq qeydiyyat orqanı tərəfindən ilkin sənəd kimi tanımır və yaxud qəbul olunmur. Bu cür problemlər var. Bu cür problemlər təəssüf olsun ki, çox zaman inzibati qaydada vətəndaşlarla müvafiq icra hakimiyyəti orqanları arasında məhkəmə mübahisələrinə, çəkişmələrinə gətirib çıxarır. Amma mən hesab edirəm ki, həm vətəndaş, həm digər tərəf, yəni bələdiyyə, icra hakimiyyəti, qeydiyyat orqanı və digər orqanlar öz vəzifələrini bilavasitə, yəni hüquqlarını demirəm, öz vəzifələrini doğru, düzgün şəkildə icra etməlidirlər və bu onların vəzifə borcudur. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə və dəyərli məsləhətlərinizə görə. Əminəm ki, vətəndaşlarımız bu məsləhətlərinizdən yararlana biləcəklər. Çox sağ olun. Sağ olun. Bugün sizə təqdim edəcəyimiz bunlardır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.